Yuxarıdakı oxu işarəsinə basırıq. Açılır. Burada aşağıda üzv ol sözünə basırıq. Daha sonra oxudum və təsdiqləyirəm. Oranı tik qoyuruq. Davam etdi basırıq. Gördüyünüz bu sayfa açılır. Sponsor hakkında məlumata sponsorun kodunu yazırıq. Nömrəni yoxla sözünün üstünə vururuq. Daha sonra şəxsi məlumatlarının seriya nömrəsini yaşadığı ili seçirik. Bir de mobil nömrəsini qeyd edirik. Daha sonra əlavə etdi basırıq. Şu, qeydiyyatımız alındı. Yuxarıdakı üzvlük nömrəsi. Daha sonra üzvlük nömrəsini kodu yazırıq. Açılır. Şifrəmizdə 1, 2, 3, 4, 5, 6 yazmışdı. Giriş eti basırıq. Səhifəmiz açılır.